Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Bakının Nəsimi rayonunda 2 nəfər polis bölməsinə hücum edib. Bir yaz Baku VS istinadən xəbər verir ki, bu barədə sosial şəbəkələrdə məlumat verilib. Bildirilir ki, 2 nəfər Nəsimi rayon polis idarəsi 22-ci polis bölməsinə hücum edib. Onlar Əli və Zahar adlı trans olublar. Həmin şəxslər dava salıblar və ictimai asayişi kobud şəkildə pozublar. Hadisə barədə ətraflı məlumat almaq üçün Daxili İşlər Nazirliyi ilə əlaqə saxladı. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin ki və İctimaiyyətlə Əlaqələr Şöbəsinin rəisi polis mayoru İlşad Hacıyev Baku VS bildirib ki, onlar barədə qanuna uyğun şəkildə tədbir görülüb. Həmin şəxslərin qanunsuz hərəkətləri ilə bağlı 3 nəfər barəsində İnzibati Xətalar Məcəlləsinin 510-cu maddəsinə əsasən protokol tərtib olunub və digər qanunsuz hərəkətlərinin xüsusatları ilə bağlı Nəsimi rayon polis idarəsində araşdırma aparılır deyə İlşad Hacıyev bildirib. Araşdırmanın nəticəsindən asılı olaraq əməli hüquqi qiymət veriləcək.